Bu sülh danışıqları söhbətinin indi dünya mediasında aparıcı mövzuya çevrilməsi müəyyən bir obyektiv faktlara əsaslanır. Nədir bu obyektiv faktlar? Ukrayna neçə müddətdir ki, İsveçrədə bir sülh forumu, sülh sammiti keçirməyə hazırlaşır. Yəni Zelenskinin sülh modelinin dəstəklənməsi məqsədilə çoxlu sayda dövlətlərlə bir ildən artıqdır ki, iş aparılıb. Onlar deməli üzümüzə gələn ay İsveçrədə toplanacaqlar və gözlənilir ki, tam Zelenskinin sülh modeli, yəni Ukraynanın rəsmi mövqeyi əsasında olmasa da, amma ona yaxın bir mövqedə çoxsaylı dövlətlərin konsensusu olacaq ki, Rusiyaya təzyiq edilsin ki, təkcə Ukrayna yox, məsələn 50, 60, 80 neçə dövlət toplaya bilsələr, bunlar hamısı məhz belə bir sülh modelini istəyirlər və bu Rusiyaya diplomatik baxımdan təzyiq etməkdən ötürü. Və bunu əslində Ukrayna diplomatiyası niyə görə eləyib? Çünki o savaşın elə bir mərhələsi olduğu üçün Ukraynanın prezidenti Zelenski, o bəzi döyüşlərdə, qədim döyüşlərdə o var idi belə bir priyom, arxasındakı körpüləri yandırdı, fərman verdi ki, Putinlə heç bir danışıq olmayacaq. Və bundan Rusiya diplomatiyası istifadə elədi ki, baxın, biz güya danışıq təklif eləyirik. Ukraynanı işğal eləyən, heç bir bəhanəsiz torpaqlarına soxulan Rusiya. Amma Rusiya diplomatiyası Lavrovun başçılığı ilə başladı belə bir təbliğat aparmağa ki, biz sülh yolu ilə həll eləmək istəyirik. Zelenski fərman verib danışıqları qadağan edib. Bu necə ola bilər? Bütün müharibələr sülhdən qurtarmır. Görürsünüz, Ukraynada sülhdən yayınan. Yəni, özü işğalçı ola-ola, amma diplomatik cəbhədə müəyyən bir xal toplamağa başladı. O ucqar cənubdan olan bir sıra ölkələr var ki, xüsusi bir isti soyuğu yoxdur Rusiya-Ukrayna savaşının ona. Həmin dövlətlərə başladılar təsir eləməyə ki, biz sülh yolu ilə həll eləmək istəyirik, amma Ukrayna sülhü istəmir. Ona görə də Ukrayna özünə əlavə bir diplomatik güc qatmaqdan ötürü həmin bu sülh sammitinin hazırlanması işinə girişib və mən də sülh istəyirəm, amma mən ərazi bütövlüyü şərtiylə, 91-ci il sərhədləri şərtiylə, Rusiya ordusunun demək ki, Ukraynaya vurduğu zərərin hamısının ödənməsi şərtiylə bir sülh istəyirəm. Suverenliyin təmin olunması şərtiylə bir sülh istəyirəm kimi bir gündəm qoyub ortalığa. Ona görə də yəni əgər Ukrayna özü bir sülh sammiti çağırırsa, o necə sülh danışıqlarını tamamilə ignore eləyə bilər? Ona görə də artıq leksikona sülh danışıqları gəlib və bundan da müxtəlif tərəflər öz maraqları üçün istifadə edirlər. Bu birinci obyektiv faktordur ki, deməli Ukrayna əslində Rusiyanın bəhanələrini kəsmək və həm də o qlobal cənub ki deyirlər, o qlobal cənubdan olan bir sıra ölkələrin bəhanələrini kəsmək ki, biz də sülhə qarşı deyilik, bu məqsədlə bu sülh danışıqlarına loyal yanaşmağa başlayıblar. Bu birinci obyektiv səbəbdir. İkinci, bəli, o zaman sual yaranır ki, axı təkcə deməli sülh sammitindən danışmır Ukrayna siyasətçiləri. Onların bir sıra rəsmləri, indi mən bir-bir onları demək statlar gətirmək istəmirəm. Ukraynanın bir sıra rəsmləri də, o cümlədən məsələn hərbi kəşfiyyatın deməli rəis müavini də istənilən halda müharibənin sülhlə bitəcəyindən danışır. Məsələn, Ukraynanın böyük dostu, Ukraynanı o 155 millimetrlik mərmilərlə təhdid edəcək koalisiyaya rəhbərlik eləyən Çexiya prezidenti də sülh danışıqlarının zərurətindən danışır. Bəs bu necə izah olunmalıdır? Bilirsiniz, formal olaraq bu da doğru bir yanaşmadır. Hansı müharibə sülhlə bitmir ki? İstənilən halda bütün müharibələr axırda sülhlə bitir. Amma necə? Hansı halda sülh olur? Gəlin bunu bir anlıq düşünəyim. Əsasən sülhə nail olmanın yuvarlaq götürsək iki yolu var. Ya tərəflərdən biri öz maraqlarını tam təmin eləyir, qalib gəlir və məğlub olan tərəfdə özündə revanş imkanları görmür. Məsələn, bu Azərbaycan-Ermənistan münaqişəsindəki düstura oxşuyur. Biz bütün torpaqlarımızı azad eləmişik və Ermənistan başa düşür ki, revanşa cəhd eləmək təhlükəlidir. Və bizim artıq Azərbaycanla Ermənistan arasında sülh çox realdır. Ona görə də biz hər dəfə bundan danışırıq. Çünki bizim artıq mübahisəli məsələmiz qalmıyor. Biz torpaqlarımızı almışıq, Ermənistana bu gün rəhbərlik eləyənlər də rəsmən revanşın lehinə deyil. Cəmiyyətdəki revanşistlər də güclü deyil. Deməli, burada sülh üçün obyektiv bir şərait var. Tərəflərdən biri istədiyinə nail olub, o birisi də bunu mübahisələndirmir. Yeni bir revanş döyüşünə hazırlaşmır.
ya belə olmalıdır. Burada da sülhün əldə olunması üçün. İkinci bir yol da bundan ibarətdir ki, tərəflər uzun müddətli müharibədən sonra, məsələn, vaxtilə İran-İraq müharibəsi. 8 il vuruşdular. Harda, hansı şərtlərlə demək olar ki, başlamışdılarsa müharibə ilə həmin şərtlərlə də bitirdilər. Niyə görə? Çünki tərəflər ikisi də tükəndi. İkisi də gördü ki, tam bir parlaq qələbə qazanmaq imkanı yoxdur. Bu müharibə tərəfləri yalnız tükəndirir. Və bunu etiraf elədi. Hər iki tərəfə etiraf elədi ki, yəni bunu dillə demədilər, amma əməldə etiraf elədilər ki, yəni bizim heç birimizin parlaq qələbə şansımız yoxdur. Ona görə də sifət saxlamaq şərti ilə müəyyən bir kompromislə sülhə nail olmalı. İndi Rusiyanın Ukraynanın arasında gedən müharibədə bu model varmı? Tərəflərin ikisi də tükənibmi? Deyə bilmərik biz. Hər iki tərəf əksinə tam həllici döyüşə hazırlaşır. Rusiya da özünün hərbi sənaye kompleksini gücləndirir. Bu ilin büdcəsinə 121 milyard dollarlıq hərbi deməli xərclər daxil ediblər. Ümumi daxili məhsulun 7% qədərini hərbiyə xərcləyirlər. Hələ indi-indi bunlar hərbi sənaye kompleksini təzədən gücləndirirlər. Orada deməli o müqavilə ilə orduya cəlb edilmə də davam edir. Artıq 1 milyonu keçib orduya müharibə başlayandan sonra cəlb olunan insanların sayı. Ukraynada yenə də hələ indi-indi gücünü daha da artırmaq haqqında düşünür. Səfərbərlik qanunu təzə başlayıb tətbiq olunmağa, qarşıda 400-500 min nəfər yeni bir ordunun toplanmasından gedir söhbət. Hələ vəd olunan Patriotlar və daha qabaqcıl hava hücumundan müdafiə sistemləri hələ Ukraynaya gəlməyib. Hələ o vəd olunan il yarımda təlimi keçilən F-16-lar hələ Ukraynaya gəlib çıxmayıb. Başqa müasir silahlar hələ Ukraynaya gəlib çıxmayıb. ABŞ-ın vəd elədiyi, daha doğrusu artıq qərarını verdiyi 61 milyard dollarlıq silahın hələ 95%-i Ukraynaya gəlib çıxmayıb. Avropa Birliyi və Avropa ölkələrinin vəd elədiyi 67 milyard avroluq silah sursat hələ Ukraynaya gəlib çıxmayıb. Yəni, müharibənin harasıdır ki, bunlar sülhə gitsinlər. Əksinə, hər iki tərəf hələ də həllici döyüşə hazırlaşır. Ona görə də hesab edirəm ki, yaxın vaxtda bu tərəflərin arasında sülh danışıqları real deyil. Sadəcə bu söhbəti ortaya atıblar ki, həm Ukraynanın içində ictimai rəyə göstərsinlər ki, biz bir mənalı şəkildə sülhün əleyhinə deyilik, həm dünyaya bunu nümayiş etdirirlər ki, Rusiya bundan istifadə eləməsin, həm də bunu bir ehtiyat platforma kimi saxlayırlar ki, 1991-ci il sərhədlərinə Ukrayna çıxandan sonra o sülh masasına otursunlar. Çünki nəzəri cəhətdən Ukrayna hətta Donbası və Kırımı azad eləyəndən sonra da bəs necə sülh nail olacaq Rusiya ilə? Təsəvvür eləyin, müharibə gedir, Kırım da azad olub, Donbas da azad olub, amma sərhəddə hələ də müharibə gedir. Əvvəl-axır oturmalılar masaya. Əlbəttə ki, bu baxımdan götürəndə, əlbəttə ki, Rusiya ilə Ukrayna əvvəl-axır sülh masasına oturmalılar. Amma mənim təhlilim bundan ibarətdir ki, xüsusi force major bir hadisə olmasa, yəni belə force major nə ola bilər? Bəlkə ABŞ-dakı seçkilərin təsiri ola bilər. Ya da indi bugün görünməsi çətin olan, demək, və haqqında danışılması məqsəd uyğun olmayan hansısa böyük bir qlobal proses baş verə bilər. Əgər belə force major hadisələr olmasa, Ukraynaya vəd olunan yardımlar onun hərbi qələbəsini reallaşdıracaq. Ukrayna elə bu yay, indi biz danışdıq ki, artıq Qara dənizdə çox böyük bir üstünlüyə nail olub. O Qara dənizdəki üstünlüyü bir mənalı olacaq elə bu yay və mən hesab edirəm ki, bu ilin axırına qədər Ukrayna öz səmasında aviasiya üstünlüyünü də təmin eləyəcək və Rusiya çox ağır itkilərə məruz qalacaq. Və yer gəlmişəm ona deyim ki, mən istisna eləmirəm ki, son 6-7 ayın ərzində hücum təşəbbüsünün Rusiyaya buraxılması həm də bir düşünülmüş bir taktikadır ki, çünki hücum edən tərəf daha çox itki itirir, itki verir. Deməli, Rusiya artıq oktyabr ayından hücumdadır və həddindən artıq böyük itkilər verir. Baxın, oktyabr ayından bəri əldə elədiyi nədən ibarətdir? Bir, Avdiyevka qəsəbəsini işğal ediblər, bir də bir neçə 10, bəlkə də 20-30 arası kəndi işğal edə biliblər. Yəni, hələ bir demək olar ki, 1000 kvadrat kilometrdə bir ərazini işğal eləyə bilməyiblər oktyabr ayından gedən bir savaşda. Amma 100 mindən artıq itki veriblər bu hücumda. Müdafiədə olma
ordu üçün daha asandır. Hücumda olan ordu daha çox itki verir. Ona görə də mən hesab edirəm ki, Ukrayna hərbi komandanlığının bugünkü taktikası maksimum uzun müddət müdafiədə qalıb Rusiyanı hücumlara təşviq eləmək və Rusiyanın ordusunu, hərbi texnikasını maksimum tükətmək taktikasıdır. Sülh söhbətləri isə dediyim motivlərlə müzakirə olunur, amma onun obyektiv zəmini hələ yaranmayıb. Hələ bir müddətdən sonra Ukrayna öz məqsədlərinə çatdıqdan sonra artıq o sülh barədə daha ciddi danışmaq olacaq.